Türkiyədə sel 5 nəfərin ölümünə səbəb olub. Türkiyənin şimal ərazisində Bartın, Sinop, Kastamonu və Qarabük vilayətlərində yaşanan sel, daşqın, sürüşmə fəlakəti həyatı iflic edib. Türkiyənin Fövqəladə Halların İdarə Olunması Agentliyinə istinadla xəbər verir ki, fəlakətdə Kastamonudan 4 nəfər həyatını itirib. Bartında itkin düşən bir nəfərin axtarışları isə davam edir. Qeyd edək ki, Bartında daşqınlar zamanı bir nəfər də ürək tutmasından vəfat edib. Allah'ım yardım et yarabbim. İlçe Jandarma Komutanlığı, devriye araçları, arka tarafı bahçesi, ayrıyetten karakolun ön tarafı da aynı şekilde araçlar gidiyor. Çok kötü. Bozkurt İlçe Jandarma Komutanlığı, devriye araçları, arka tarafı bahçesi, ayrıyetten karakolun ön tarafı da aynı şekilde araçlar gidiyor. Çok kötü. Allah'ım sen uzaklayın. Beyler durum bu şekilde. Ayancık Köprüsü de gitti. Ayancık Köprüsü gitti. İrmal bağlantısı bitti bizim. Evet. Köprü, köprü kırıldı. Suyu sağlığına yıkacak. Hepiniz dua edin.